8 daş torpaq üzərində 3 otaqlı, daxili faizsiz kreditlə ev təklif edirəm sizə. Evimizin təxminən 20 günlük işi qalıb. Əvvəlcədən deyim ki, tam şəkildə heç bir iş qalmadan sizə bu evimiz təhvil veriləcək. Dörd bir tərəfi də qoşa daşla tikilmiş evdir. Təxminən maksimum belə götürək də 20 günlük işi qalıb. Bazarda bu dəqiqə kreditli ev olmadığından inanın bu evlər elə bax bu vəziyyətdə satılır. Gəlin yerində baxın. İnşallah ki bu evi maksimum 3 gün 5 gün bu ev belə belə qalmır. Sənəd kupçadır, kənd təsərrüfatıdır, yəni alsatımız olacaq notariusda. 36 min ilk ödəniş, ayda 650 manat ödəmək şərtinə cəm 68 minə bu evi sahibi ola bilərsiniz. Əlavə məlumat üçün əlaqə saxlayın. Sağ olun.